Hər vaxtınız xeyir olsun dəyərli izləncilər. Bugünkü mövzumuz mikroskopiya bölməsindən. Deməli, e, yəni mikroskopiya dərsimizə olacaq biologiyadan və biologiyada bu mikroskopiyanın e, çox da e, belə deyək ki, e, tapşırıqları yox idi. Sadəcə müəyyən hissələr vardı. Onda sizləri izahını çəkib göstərəcəm. Nəysə uşaqlar, mikroskopiya balaca dərs olduğuna görə ilk öncə onun haqqında qısacı məlumat verib Bildiyimiz kimi ən qədim zamanlardan etibarən insanlar uzaq məsafələri görmək üçün əlbəttə ki, durbindən, binokuldan, ə, belə deyək ki, teleskoplardan və s.dən istifadə etmişdi. Və ona görə də qədimdə ə, göy cisimlərini müşahidə etmək üçün ə, hətta rəsədxanalar belə tikilirdi. İndiki dövrümüzdə isə Azərbaycanda bildiyimiz kimi astrofizika və astronomiya bölməsi üzrə ə, bildiyimiz kimi Şamaxı şəhərində rəsədxana fəaliyyət göstərir. E, nəsrədin tovsadına. E, nə isə uşaqlar, bunu bir qara qoyaq. Bundan əlavə olaraq mikroskopiya, bildiyimiz kimi, sonradan elm inşaf etdikcə insanların marağı artıq başqa-başqa başqa, e, bölmələrə açılır və onlar canlıları tədqiq etmək niyyətini düşürlər və bunun çündə müxtəlif üsullardan istifadə etdilər. Bu bir üsullardan biri də mikroskopdur əlbəttə ki. Mikroskop vasitəsilə gözlə görünməz e, canlı orqanizmlərin daxili quruluşlarını Yəni bir növ morfolojiyasını öyrənmək mümkündür və onunla da və nəticədə nə olur? Artıq həmin canlılar üzrə insan artıq məlumatlanmış olur və yeni bir elmin əsası qoyulmuş olur. Və bildiyimiz kimi bu bu üsulla da həm canlısız həm də canlı mikroskopik obyektlərin tədqiqinin istifadə etmək mümkün vəziyyətə qədər gəlib çıxır. Bundan əlavə olaraq biologiyada mikroskopla aparılan tədqiqatlarda daha çox bildiyimiz kimi canlı müəyyən nəyin hissəsindən və və ya istədiyindən hazırlamış preparatlardan istifadə olunur. Və e, belə, demək olar ki, dərs sadəcə bundan ibarət idi. Kiçik bir e, düşüncə, kiçik bir fikir mübadiləsi apardıq. Nə isə uşaqlar, öyrəndiklərinizi tətbiq edim bölməsi var. Gəlin bunu tətbiq edək. İlk öncə bunlar nədir, onu qeyd eləyək. İkinci suala baxaq. İkinci sualda 1-dən 7-yə qədər nə fayda olmuşdur? 1-ə baxaq uşaqlar. 1 pinet pinet uşaqlar pinet gördüyünüz kimi bu e, yəni əşyanın üzərinə qoyulur pinet sonra e, ikincisi gördüyümüz kimi hər hansı bir cisimdir. Burada soğan hissəciyi idi, səhv eləmirəmsə. E, yəni əşyanın üzərinə qoyulur. Hər hansı bir cisim, yəni baxılacaq olan bir cisimdir. Üçüncüsü gördüyü nədir? Şüşə, örtük şüşəsi. Həmin örtü şüşəsindən əşyanı üzərinə örtürük və sonra ə, ona baxdıqda artıq əşya yerindən tərpənməsin, oynamasının deyə istifadə edirik. 4-cü gördüyümüz kimi hazır olmuş preparatdır. Tamamilə hazırlandı bu preparatımız. 5-ci gördüyümüz kimi nədir? 5-ci pipet. Yəni damcıla damcılatma vasitəsidir. 6-cıya baxaq uşaqlar. 6-cı gördüyünüz kimi su damlasıdır əlbəttə ki həm e, pipetin ağzından çıxır, həm də ki, e, belə deyək, əşyanın şüşəsi üzərinə tökülmüşdür. 7-ci isə elə adından da məlum olduğu kimi qeyd elədim, əşyanın şüşəsidir. Belə uşaqlar, indi isə keçid alaq nəyə? E, deməli, e, öyrəndiklərinizi tətbiq etdim bölməsinə. Baxaq, deyir ki, bunun ardıcıllığını düzgün qurun. Birinci əlbəttə ki, nə olacaq uşaqlar? D, D variantı olacaq. Çünki Əşya şüşəsinin üzərinə tökülür. Əşya şüşəsinin üzərinə pipet vasitəsilə su tökülür. Sonra y e olacaq. Əşyanın üzərinə pipet əşyanın üzərində, əşya şüşəsinin üzərində nə olur? Tamamilə su yayılmış olur. Su damaz yayılmış olur. Sonra gələcək a. Pipet vasitəsindən artıq nə olur? Eee, tamamilə belə deyək ki, əşyanın üzərinə əşya artıq indidən müəyyən edilmiş edilir. Yəni ə, hazır hər hansı bir cisim artıq müəyyən edilir. Bu burada indi soğançıqdır, soğan bir hissəsidir. Sonra B variantı gələcək. Həmin şüşənin üzəri nə olur? Örtü şüşəsindən. Həmin e, belə deyək ki, cismin üzə üzəri örtü şüşəsindən qapadılır, yəni bağlanır. Ən sonda nə olur? Bitir və ən sonda preparatımız hazır vəziyyətdə gəlib çıxır. Belə dəyərli izləyicilər, ümidvaram ki, bəyənmiş olarsınız. Bu növbəti tətbiqlər sadəcə və sadəcə e, praktiki məsellərlərdir. Mən də burada praktiki e, əlbəttə ki, dərslə izah eləyə bilmərəm, çünki e, maksimum mən telefonla bu videoların zənnini çəkib atıram. Nəhsə dəyərli izləyicilər, sağ olun, salamat qalın. Gələn dərslə izahlarında görüşmək ümidilə. Hələlik